Salam, bugün dim toplusundan izah edeceğim mövzu samit səslər və onların xüsusiyyətləridir. Bilirik ki, danışıq səsləri iki yerə bölünür, sait səslər, samit səslər. Samit səslər kar və cingildi olmaqla özlüyündə iki yerə bölünür. 25 samit səsdən 23-ü yazda hərflə göstərilir. 25 samit səsdən 11-i kar, 14-ü isə cingildiridir. Əlavə məlumatları isə testlər üzərində izah edərkən verəcəm. Birinci sual. Hansı sıradakı sözlərə sait ilə başlanan şəkilçi artırdıqda G, G, K, Y əvəzlənməsi baş vermir? Əsasən alınma sözlərdə G, G, K, Y əvəzlənməsi baş vermir, lakin istisna olaraq öz sözlərimizdə var ki, məsələn, Türk, Börk, Lək kimi sözlərdə də G, G, K, Y əvəzlənməsi baş vermir. Burada düzgün cavab C variantıdır. Türk, Türkün, Şəfəq, Şəfəqin. Yəni burada K və G səsləri olduğu kimi qaldı. İkinci sual. Hansı sıradakı sözlərə saitlə başlanan şəkilçi artırdıqda G, G, K-yi əvəzlənməsi baş vermir? Düzgün cavab A variantı. Qalstuk, qalstukun, dialog, dialogun. Gördüyünüz kimi burada da heç bir əvəzlənmə baş vermədi. Lakin B variantına baxaq. Əlcək. Əgər biz buna saitlə başlanan şəkilçi artırsaq, əlcəkdəki sondakı K Y-yə çevirəcək. Əlcək, əlcəyin və ya daraq, darağın. Daraq sözündə isə G, G əvəzlənməsi baş verəcək. Düzgün cavab A variantı. Üçüncü sualı isə özünüz tapa bilərsiniz. Düzgün cavabı rəydə yazmağı unutmayın. Dördüncü sual. Tərkibində yalnız cingildili samitlərin işləndiyi sözləri müəyyən edin. Düzgün cavab Y variantı. Burada gördüyünüz bütün samitlər cingildili samitlərdir. İldırım və yanğın sözündə tələffüz zamanı heç bir dəyişiklik baş vermir və sözdəki cingildili samitlər olduğu kimi qalır. 5-ci sual. Saitlə başlanan şəkilçi artırdıqda hansı sözdə K, Y əvəzlənməsi baş vermir? A. Enli kürək. Əgər biz bura in şəkilçisi artırsaq, enli kürəyin, yəni K, Y əvəzlənməsi baş verəcək. Və ya daş kəsək, daş kəsəyin. Düzgün cavab C variantı. Ensiklopedik. Biz bura saitlə başlanan hər hansı istənilən bir şəkilçi artırdıqda heç bir əvəzlənmə baş verməyəcək. 6-cı sual da asandır. Onu da tapmağı sizin öhdənizə buraxıram. 7-ci sual. K səsinin tələffüz edildiyi sözü müəyyən edin. A variantında maqnit sözündəki G samiti öz ortada işlənib və ondan sonra cingiltili samit gəldiyi üçün heç bir tələffüz zamanı dəyişiklik baş vermir. Yəni, G olduğu kimi qalır, K kimi tələffüz olunmur. Kəpənək sözündə isə K kimi tələffüz olunur. Qaymaq sözündə isə G və X kimi tələffüzlər baş verir. Çörək sözündə isə xışdırıq kimi çörək, çörək. Nöqsan sözündə isə G, K kimi tələffüz olunur. Gördüyünüz kimi, Q samiti sözün ortasındadır və ondan sonra kar samit gəlib və G samiti K kimi tələffüz olunur. Düzgün cavab Y variantı. 8-ci sual. K səsinin tələffüz edildiyi sözü müəyyən edin. Düzgün cavab D variantıdır. Burada fantastik sözündəki K, K kimi tələffüz olunur. A variantında K kimi tələffüz olunur. Mütəkkə sözündə K kimi tələffüz olunur və özünün cingildili qarşılığı olan G kimi tələffüz olunur. Bildiyimiz kimi, qoşa K ilə yazılan sözlər tələffüz zamanı ikincisi G, yəni özünün cingildili qarşılığı kimi tələffüz olunur. İnikas sözündə də həmsinin K kimi tələffüz olunur. Təqvim sözündə isə G samiti olduğu kimi tələffüz olunur. Çünki özündən sonra cingildili samit işlənib. 9-cu sual. Eyni cinsli qoşa samitli sözlərin hansında qoşa kar samitlərdən ikincisi cingiltili tələffüz olunur? Ümumiyyətlə bilirik ki, qoşa cingiltili kar samitlərdən F, S, Ş, B, D, R, V, N, C, M,
ZL bunlar qoşa olduqda heç bir tələffüz fərqi yaranmır. Burada C variantı seçişdirə bilər, lakin sizdən qoşa kar samitlərdən soruşur. Burada G samiti cingiltilidir. Əlbəttə sözündə isə kar qoşa samitdir və ikincisi özünün cingiltili qarşılığı olan D kimi tələffüz olunur. Əlbəttə yazırıq, əlbəttə deyirik. Düzgün cavab D variantı. 10-cu sual. Eynicisli qoşa samitli sözlərin hansında qoşa kar samitlərin ikincisi cingiltili tələffüz olunur? Biraz əvvəl dediyim kimi A variantında qoşa C, D variantında qoşa F, Y variantında qoşa S olduğu üçün heç bir tələffüz fərqi yaranmır. C variantında isə yenə də diqqətli olun, G qoşa cingiltili samitdir. Düzgün cavab B variantı. Çünki burada qoşa P samitindən ikincisi özünün cingiltili qarşılığı kimi tələffüz olunur. Şap, bıltı. Düzgün cavab B variantı. Saitlə başlanan şəkilçi artırdıqda hansı sözdə GG əvəzlənməsi baş vermir? Burada düzgün cavab E variantı. Aşiq, aşiqin. Biz burada aşiq sözünə istənilən saitlə başlanan şəkilçi əlavə etsək, heç bir GG əvəzlənməsi baş verməyəcək. Lakin otağın, yarpağın, torpağın, uzağın dedikdə isə GG əvəzlənməsi baş verir. 13-cü sual. Sonundakı cingiltili samiti kar qarşılığı ilə əvəz etdikdə mənası dəyişən sözlər cərgəsini müəyyən edin. B variantında hər iki sözün sonunda cingiltili samit işlənib və biz bunu özünün kar qarşılığı ilə əvəz etsək, yeni söz alınacaq. Məsələn, qəlb olacaq özünün qarşılığı olan P ilə qəlb, yəni saxta mənasında. Sənət sözündəki D isə dəyişilib olacaq özünün kar qarşılığı T olacaq sənət, yəni sənət peşə mənasında. Düzgün cavab B variantı. 14-cü sual. Əvvəlindəki cingiltili samiti kar qarşılığı ilə əvəz etdikdə mənası dəyişən sözlər cərgəsini müəyyən edin. Düzgün cavab D variantı. Burada sözlərin əvvəldəki cingiltili samidi kar qarşılığı əvəz etdi, yeni sözlər yaranır. Tar və tağ sözləri. Bilirik ki, tar musiqi alətidir, tağ isə əsasən bitkiçiliyə aid termindir. Bitkiçilik bostançılıq peşəsinə aid termindir. 16-cı sual. Hansı cərgədəki samit səslərin kar qarşılığı yoxdur? Bu da asan sualdır. 15-ci, 16-cı sualı sizin öhdənizə buraxıram. 17-ci sual. Cingiltili qarşılığı olmayan kar samit işlənmiş sözü müəyyən edin. Cingiltili qarşılığı olmayan yeganə samit, kar samitimiz H samitidir. Burada düzgün cavab B variantı. 18-ci sual. Hansı sözdə G samitinin kar qarşılığı vardır? Biz bilirik ki, G-nın qarşılığı K-dır. İndi isə biz onu tapaq. A. Qaranquş. B. Çıraq. C. Miqyas. D. Maqnit. E variantı. Bank. Bəli, buradakı K, G samitinin kar qarşılığıdır. 19-cu sual. Hansı sözdə bitişdirici samit işlənib? Bilirik ki, bitişdirici samitlərimiz N, Y, S. Burada düzgün cavab A variantdır. Burada N samiti bitişdirici samit rolunu oynayıb. Sözün kökü körpü, ün, bu sondakı ün şəkilçi, N isə bitişdirici samitdir. Lakin çörəyin, əlcəyin sözündəki K, Y əvəzlənməsi baş verən hallardır. 20-ci sual. Hansı qoşa samitli sözün tələffüzü yazılışından fərqlənir? Burada düzgün cavab C variantı, tak, qıltı. Digər sözdəki qoşa samitlərdə heç bir tələffüz fərqi yaranmır. 21-ci sual. Yalnız kar qarşılığı olmayan cingiltili samitlərdən ibarət sözləri müəyyən edin. Düzgün cavab C variantı. Burada M, N, R və L samitləri kar qarşılığı olmayan cingiltili samitlərdir, həmçinin sonar samitlər adlanır. Bir fərqi də
izah edim ki, həmçinin bu adını sadaladığım samitlərimiz LMNR adlanır. Yəni digər samitlərimizi B, C, Ç deyə tələffüz edərkən sonor samitlərimiz LMNR adlanır. Yəni bunlar həmin hərflərin adlarıdır. Məsəl üçün B bu hərfin adıdırsa, M, N, R, L isə bu hərflərin adlarıdır. 22-ci sual. Hansı sözdə kar samit dingiltili tələffüz olunur? Burada düzgün cavab A variantı. Hoppanmaq sözündəki qoşa samitlərdən ikincisi dingiltili tələffüz olunur. 23-cü, 24-cü suallar asandır. Onu da sizin öhdənizə buraxıram. 25-ci sual. Kar samitlərdən birinin dingiltili qarşılığı düzgün verilməmişdir. Düzgün cavab B variantı. K samitinin dingiltili qarşılığı G, K samitinin dingiltili qarşılığı isə G-dir. 26-cı sual. Sözlərin hansında dingiltili samit iştirak etmir? Bir dingiltili samit iştirak edib etməməyini əsasən sözün tələffüzünə baxırıq. Dingiltili və ya kar samit fərqi yoxdur. Məsələn, xəttat sözünə baxdığımız zaman düşünürük ki, burada bütün sözlər kardır və dingiltili iştirak etməyib. Lakin biz bilirik ki, xəttat sözündəki samitlərdən, qoşa samitlərdən biri özünün dingiltili qarşılığı kimi tələffüz olunur. Lakin C variantında xiffət sözündəki qoşa samit heç bir dəyişiklik, samitdə heç bir dəyişiklik baş vermir və buradakı bütün samitlər kar samitlərdir. 27-ci sual. Bitişdirici samitli sözlərin cərgəsini müəyyən edin. Əvvəla onu unutmamalıyıq ki, bitişdirici samitləri o zaman artırırıq ki, söz saitlə bitir və biz sözə saitlə başlanan şəkilçə əlavə edirik. Bu zaman bitişdirici samitlərdən istifadə olunur. Düzgün cavab Y variantı. Əmi sözün köküdür. Burada İ mənsubiyyə şəkilçisi artırılıb, S isə bitişdirici samit rolunu oynayıb. Su sözün köküdür və saitlə bitir. A şəkilçisi artırılıb, yəni yönlü çal şəkilçisi və burada Y bitişdirici rolunu oynayır. Mənbəyi sözünə də həmçinin. Y samiti bitişdirici samit rolunu oynayır. 28-ci sual. Hansı söz kökünün sonundakı D samiti T şəklində tələffüz olunur? Sonu D ilə bitən sözlərə saitlə başlanan şəkilçi və ya saitlə başlanan söz əlavə olunduqda ikinci tərəfinə heç bir dəyişiklik baş vermir. Lakin ona samitlə başlanan şəkilçi və ya samitlə başlanan söz əlavə etdikdə isə T şəklində tələffüz olunur. Kəndə, kəndi, kəndin, kəndiniz. Gördüyünüz kimi burada sözlərə saitlə başlanan şəkilçi əlavə olunub və heç bir tələffüz fərqi yaranmayıb. Lakin B variantda kənd sözün köküdür. Də şəkilçisi, yəni samitlə başlanan şəkilçi əlavə olunub. Kənd də şəklində tələffüz olunur. Yəni söz kökündəki D samiti T kimi tələffüz olunur. Özünün kar qarşılığı kimi tələffüz olunur. Əsasən yerlik və çıxışlı hallarında olan şəkilçilər, yəni da, də yerlik halda, dan, dən çıxışlı halda olan bu şəkilçilər D, T fərqi yaradır. 29-cu sual. Hansı sözlərdə Q hərfi K səsini ifadə edir? Burada məqsəd, nöqtə, diqqət. Bu sözlərdə G, K kimi tələffüz olunur. Maqnit miqyas sözlərində isə olduğu kimi qalır, çünki burada G hərfindən sonra dingiltili samitlər işlənib. Əgər kar samit gəlsəydi, o zaman K kimi tələffüz olunardı. 30-cu sual. Qoşa samitlərdən birincisi kar, ikincisi dingiltili tələffüz olunur. Burada düzgün cavab D variantıdır. Qoşa 2 samitlərindən birincisi kar, ikincisi isə özünün dingiltili qarşılığı olan G kimi tələffüz olunur. Mütək G. 33-cü sual. Hansı sözdə G samitinin kar qarşılığı vardır?
Bilirik ki, qıl sabitinin kar qarşılığı K'dir. Bu mövzu biraz geniş mövzudur. Bu mövzunu ayrıca şəkildə izah edəcəm. Lakin burada düzgün cavab D variantıdır. A variantında marka, burada K, Q samitinin kar qarşılığıdır. Ləçək sözündəki Q, X ştirix kimi ləçək tələffüz olunur və bu zaman Y samitinin qarşılığı olmuş olur. Kassa sözündə yenə də Q samitinin kar qarşılığı olan K kimi tələffüz olunur. Seçki sözündə isə Q samiti Q kimi tələffüz olunur. Lakin D variantındakı çəkid sözündəki Q, G samitinin kar qarşılığıdır. 34-cü sual sözlərdən birində xıştırıq səsi işlənmir. Burada düzgün cavab C variantıdır. Əsasən alınma sözlərdə belə bir əvəzlənmə baş vermir. Məktəb sözü də alınma sözü olsa da, artıq məktəb sözü dilimizin qayda qanunlarına tabi olub. Şərik, malik, müştərək, əmlak bu kimi sözlərdə də həmçinin xıştırıq olmur. Yəni, necə yazılırsa, elə də tələffüz olunur. 36-cı sual. Yenə də hansı sözdə xıştırıq səsi var? Burada inikas. Heç bir fərq yoxdur. Ev eşik sözündə isə Q samiti xıştırıq kimi tələffüz olunur. Şərkimiz sözünü də biraz əvvəl dediyim kimi heç bir tələffüz fərqi yaranmır. Şərkimiz yazılır, şərkimiz də deyilir. 38-ci sual. Sözün sonundakı samitin kar və ya cingiltili olduğunu necə müəyyən etmək olar? Əlbəttə ki, saitlə başlanan şəkilçi artırmaqla. Mən onu biraz əvvəl kənd sözü üzərində izah etdim. Ümumiyyətlə, sözdə kar və ya cingiltili samit olduğunu bilmək üçün biz onun tələffüz şəklində baxırıq. Məsələn, biz kənd sözündə deyə bilmərik ki, burada sözün sonunda D samiti işlənib. Çünki tələffüz zamanı D samiti T kimi tələffüz olunur. Və kənd sözünə də saitlə başlanan hər hansı bir şəkilçi artırdıqda biz müəyyən edə bilirik ki, bu kar yoxsa cingiltili samitdir. Bu hal eyni zamanda sonu B, D, G, C samitləri ilə bitən sözlərə də aiddir. Məsələn, corab sözünə saitlə başlanan ı şəkilçisi artırdıqda olur corabı və B kimdə tələffüz olunur. Və ya da ki, təklikdə biz onu corab deyə yazsaq, heç bir saitlə başlanan şəkilçi və heç bir saitlə başlanan söz əlavə edib söz birləşməsi yaratmasa, sözün sonundakı B, P kimi tələffüz olunacaq. Və ya da corab sözünə da şəkilçisini əlavə edəcək, yəni samitlə başlanan şəkilçi bu zaman corab sözündəki B özünün qarşılığı olan P kimi tələffüz olunacaq. Burada düzgün cavab A variantı. 39-cu sual. Əsasən belə suallarda biraz çaşma halları olur, yəni ki, insanlar bunu qarışdırırlar. Lakin burada yenə deyirəm, diqqət edilməli olan şey sözün tələffüz formasıdır. Hansı sözdə kar samitlə yanaşı işlənmişdir? A variantına baxanda ilk baxışda bizə elə gəlir ki, Ç və Q kar samiti və bunlar yanaşı işlənilir. Xeyr, burada biz tələffüz formasına baxırıq. Köçkün kimin yazılır? Köçgün. Yəni, Q, G kimi tələffüz olur. Bu zamanda Ç olur kar, G olur cingiltili. Və ya xəstə sözündə. Biz baxırıq ki, S da, T da kar samitlərdir. Xeyr, burada biz tələffüz formasına baxırıq. Xəstə yazırıq, xəstə deyirik. Deməli, T, D kimi tələffüz olunur, S olur kar, D isə olur cingiltili. Burada düzgün variant Y variantıdır. Hərəkətsiz sözündə T və S tələffüz zamanı dəyişmir, yanaşı işlənir və hər ikisi kar samitdir. 40-cı sual. Hansı söz birləşmələrinin birinci tərəfinin son samiti cingiltili tələffüz olunmur? Burada düzgün cavab Y variantıdır. İndi isə bunun geniş izahını verməyə çalışacağım. Biraz əvvəl dediyim kimi, sonu B, D, G, C samitləri ilə bitən sözlər tələffüz zamanı bu sözlərdə iki fərqli məqam yaranır. Bu sadaladığım samitlər cingiltili samitlərdir. Lakin onlara samitlə başlanan şəkilçi
və ya samitlə başlanan hər hansı bir söz qoşulduqda, o zaman həmin cingiltili samitlər özünün kar qarşılığı kimi tələffüz olunacaq. Gördüyünüz kimi, palıd qozası. Burada d cingiltili samiti özündən sonra samitlə başlanan söz gəldiyi üçün t kimi tələffüz olunacaq. Yəni, özünün kar qarşılığı kimi. 4 manat. Burada da özündən sonra samitlə başlanan söz gəldiyi üçün d samiti t kimi tələffüz olunacaq. Eyni zamanda kitab sözündəki b samiti də özündən sonra kar samit gəldiyi üçün b samiti p kimi tələffüz olunacaq. Kitab satışı. Düzgün cavab Y variantı. Lakin palıd ağacı dedikdə isə görürük ki, ikinci tərəf saitlə başlanır. 4 uşaq sözündə də ona qoşulan söz saitlə başlandığı üçün palıd yazılacaq, palıd da deyiləcək. 4 yazılacaq, 4 də deyiləcək. 41-ci sual. Q hərfi hansı sözdə y samitinin kar qarşılığını ifadə edir? Bir daha deyirəm, bu mövzu çox geniş mövzudur. Bunu ayrıca bir mövzu kimi izah edəcəm. Burada düzgün cavab B variantıdır. Liderlik sözündə Q samiti tələffüz zamanı xışdırıq kimi tələffüz olunur və xışdırıq isə Y samitinin kar qarşılığıdır. Lakin digər sözlərdə əmlak, türk, məkkə, lakonik sözlərində isə olduğu kimi qalır. Yəni ya Q kimi ya da Q kimi tələffüz olunur. 42-ci sual. Asılı sözün son samiti kar tələffüz olunur. Burada aslı söz birinci tərəfdir. Və biz birinci tərəfdəki sözlərin son samitinin hansında kar tələffüz olunduğunu tapacağıq və bunu biraz əvvəl də izah etdim. O zaman kar tələffüz olunacaq ki, ikinci tərəfdə samitlə başlanan söz gəlib. Lakin biz baxırıq ki, burada əncir yarpağı sözündə də əncir sözü özündən sonra samitlə başlanan söz qəbul edib. Lakin sonu r ilə bitən sözlərdə heç bir dəyişiklik, heç bir tələffüz fərqi yaranmır. Ona görə də C variantı bizə aid deyil. B variantında isə fındıq ləpəsi sözündəki aslı söz fındıqdır və özündən sonra samitlə başlanan söz gəlib. Bunun üçün də fındıq sözündəki q samiti x kimi tələffüz olunur. Deməli, fındıq ləpəsində dedikdə, fındıq ləpəsi dedikdə, əgər özündən sonra samitlə başlanan söz və ya şəkilçi gəlirsə, bu zaman x kimi, yəni kar tələffüz olunacaq. Əgər fındıq ağacı olsaydı, yəni ikinci tərəfi saitlə başlanan söz olsaydı, bu zaman fındıq sözünün sonundakı q G kimi tələffüz olunacaqdır. Düzgün cavab B variantı. 43-cü sual. Hansı cərgədəki sözlərdə yalnız kar samitlər vardır? Düzgün cavab A variantıdır. Çıxış sözündə bütün samitlər kardır. Pətək sözündə bütün samitlər kardır. Həmçinin Q samiti xışdırıq kimi tələffüz olunur. Həsəd sözündə isə deyəcəksiniz ki, axıdı cingiltili samitdir. Mən biraz əvvəl dedim ki, biz həmişə sözün tələffüz formasına baxırıq. Deməli, həsəd sözündə D, tələffüzdə T olacaq. Deməli, həsəd sözündə də tələffüzdə T olsa, bütün samitlər kar olacaq. Düzgün cavab A variantı. 44-cü sual. Hansı sözlərdə cingiltili samit kar qarşılığı kimi tələffüz olunur? Düzgün cavab A variantıdır. Poladdan sözündə sözün kökü poladdır və özündən sonra dan çıxışlı qal şəkilçisi qəbul edir və çıxışlı qal şəkilçisi də samitlə başlanır. Bu zaman sözün kökündəki d, t kimi tələffüz olunur, yəni kar. Bir də eyni hal azaddır sözünə aiddir. Burada da azad sözün köküdür. Dır isə samitlə başlanan şəkilçidir. Deməli, t əvəzlənməsi baş verir. Yəni, sözün sonundakı d, t kimi tələffüz olunur. Bildiyimiz kimi də t kar samitdir. 48-ci sual. Sonu eyni cinsli qoşa samitli sözlər neçə hecalı olur? Bir hecalı. Məsələn,
sir, fən, xət, zid kimi sözlər qoşa samitlə bitir və onlar bir hecalı olur. 51-ci sual. Yarışda birinci gələn bizim Məhəmməddir. Burada deyir ki, bu cümlədə hansı sözə cingiltiri samit kar tələffüz olunur? Düzgün cavab Y variantıdır. Burada Məhəmməd sözün köküdür və görürük ki, D samiti ilə bitib və özündən sonra samitlə başlanan şəkilçi gəlib. Samitlə başlanan şəkilçi gəldiyi üçün sözün sonundakı D samiti T kimi tələffüz olunur, yəni özünün kar qarşılığı kimi. Arada izah etmədiyim testlər biraz əvvəl izah etdiyim qaydalar əsasında tətbiq olunacaq. Hansı sözdəki G hərfi G səsinin kar qarşılığını ifadə edir? G səsinin kar qarşılığı K-dır. Burada düzgün cavab Y variantı olacaq. Nöqsan sözündəki G, K kimi tələffüz, K kimi tələffüz olunur. K isə G səsinin kar qarşılığıdır. 55-ci sual. Hansı sırada birinci tərəfin son samiti X şəklində tələffüz olunur? Bunu da biraz əvvəl izah etdim. Bulaq suyu yazılış formasıdır və bulaq suyundan sonra, yəni bulaq sözündən sonra samitlə başlanan suyu sözü gəldiyi üçün burada Q, X kimi tələffüz olunacaq. Deməli, düzgün cavab A variantı. 57-ci sual. Cingiltili samitlə başlayıb, cingiltili samitlə bitən sözlər cərgəsini müəyyən edin. Yenə də siz sözün tələffüz formasına diqqət yetirəcəksiniz. Burada düzgün cavab A variantıdır. Burada qəlb sözü fərqli tələffüz olunmayacaq. Çünki fərqli tələffüz olunub P kimi deyildiyi zaman söz artıq yeni məna almış olur. Yəni necə yazılırsa elə də deyilir. Yəni Q ilə başlayır, B ilə bitir. 58-ci sual. Son samiti kar tələffüz edilən sözlər cərgəsini müəyyən edin. Yenə də tələffüz formaya baxırıq. Burada düzgün cavab B variantdır. Məqsəd sözündə D, T kimi tələffüz olunur. Nifaq sözündəki Q, K kimi tələffüz olunur. Çəkiz sözündəki C isə C kimi tələffüz olunur və bunlarda kar samitlərdir. 59-cu sual. Cərgələrin birində G, yəni G hərfi ardıcıllıqla G, G, X və K səslərini ifadə edir. Burada düzgün cavab C variantıdır. Qulaq aparatı dedikdə birinci G olduğu kimi G olaraq qalır. Qulaq sözündəki sondakı G özündən sonra saitlə başlanan söz qəbul etdiyi üçün, yəni özündən sonra saitlə başlanan söz gəldiyi üçün burada G, G kimi tələffüz olunur. Əgər samitlə başlanan söz gəlsəydi, o zaman X kimi tələffüz olunacaqdı. Deməli, saitlə başlanan söz gəldiyi üçün G kimi tələffüz olunur. Otaqsız sözündə, görsünüz, burada Q-dan sonra samitlə başlanan sız şəkilçisi gəldiyi üçün Q, X kimi tələffüz olunacaq. Otaqsız. Məqsəd sözündə isə Q, K kimi tələffüz olunacaq, çünki özündən sonra kar samit işlənib. Deməli, düzgün cavab C variantı. 61-ci sual. Hansı söz birləşməsinin birinci tərəfinin son samiti kar tələffüz olunur? Burada düzgün cavab Y variantıdır. Uzaq sözündən sonra samitlə başlanan söz gəldiyi üçün burada uzaq sözündəki Q, X kimi tələffüz olunacaq. 64-cü və 65-ci test biraz əvvəl izah etdiyim testlə eyni tiplidir. Bunlardan da birini izah edəcəm, digərini isə özünüz həll edin. 64-cü sual. Cərgələrdən birində G hərfi ardıcıllıqla G, G, X və K səslərini ifadə edir. Burada düzgün cavab Y variantdır. Qonaq sözündə birinci Q olduğu kimi qalır. Qonaq sözünün sonundakı Q özündən sonra saitlə başlanan söz gəldiyi üçün G kimi tələffüz olunur, yəni qonaq otağı. Yarpaqdan sözündə Q samitindən sonra samitlə başlanan şəkilçi gəldiyi üçün
G, H kimi tələffüz olunacaq və rəqs sözündəki G isə K kimi tələffüz olunacaq. Düzgün cavab E variantı. 66-cı sual da asandır. Hansı cərgədəki sözlərdə G hərfi müxtəlif səsləri ifadə edir? Hülqum və maqnit sözlərindəki G elə G kimi də tələffüz olunur. B variantında isə burada G qonaq sözündə birinci G, qonaq sözünün sonundakı X kimi tələffüz olunacaq, məqsəd sözündə isə G, K kimi tələffüz olunacaq. Deməli, burada biri oldu G, biri oldu X, biri də oldu K. Yəni, üç müxtəlif səsi ifadə etdi. 67-ci sual. D səsinin iki dəfə işləndiyi sözü müəyyən edin. Burada düzgün cavab B variantıdır. Ola bilər ki, deyəsiniz ki, nə üçün A variantı deyil? Çünki burada dalandan sözündə nan kimi tələffüz olunacaq. Dalandan, deməli, tələffüz formaya baxdığımız üçün burada bir dənə D görəcəyik. Gəlin, biz burada olan bütün variantdakı sözlərin tələffüzünə baxırıq. Dalandan yazılır, dalandan deyilir. Gördüyünüz kimi D, N kimi tələffüz olundu. Burada düzgün cavab biraz əvvəl dediyim kimi B variantdır. Çünki dərdli sözü dərd, D kimi tələffüz olunur və burada iki dəfə işlənmiş olur. Yadlardan sözü isə yadlardan olur və burada artıq 3 D səsi işlənmiş olur. Daha sonra dəstədən yenə də burada 3 D səsinin işləndiyini şahid oluruq tələffüz zamanı. Poladdan sözündə isə biraz əvvəl qeyd etdiyim kimi samitlə başlanan şəkilçi gəldiyi üçün D T əvəzlənməsi baş verib, burada da bir D səsinin işləndiyini görürük. 69-cu sual. Xışdırıq səsinin iki dəfə işləndiyi sözü müəyyən edin. Burada göyçəklik sözündə xışdırıq həm birinci Q-da, həm də ikinci Q-da baş verir. Göyçəklik, yəni hər ikisi xışdırıq kimi tələffüz olunur. 70-ci sualda eyni bunun kimidir. 71-ci və 72-ci test eyni tiplidir. Bunlardan birini izah edəcəm, digərini isə özünüz tapmağa çalışın. 71-ci testdə cərgələrdən birində G hərfi 3 müxtəlif səsi ifadə edir. Burada düzgün cavab D variantıdır. Çıraq sözündə G, X kimi tələffüz olunur. Məqsəd sözündə G, K kimi tələffüz olunur. Toqqa sözündə isə biri K, biri isə G olduğu kimi tələffüz olunur. Yəni burada G 3 müxtəlif səsi ifadə etdi. 73-cü sual. Hansı sözdə 4 samitin qarşılığı yoxdur? Sual belə qoyulduqda daha çox cingiltili samitləri axtarırlar ki, hansı ki kar qarşılığı yoxdur. Lakin kar samit olan h samitinin də cingiltili qarşılığı olmadığını unudurlar. Burada sual verilmir ki, 4 cingiltili samit. Burada ümumiliklə soruşur ki, 4 samitin qarşılığı yoxdur. E variantında M, H, R, M. Yəni, 4 samitin qarşılığı yoxdur. 74-cü sual. Burada bizə klaster tamamlamağımızı deyirlər. Y samitinə aid olan xüsusiyyətləri yazırıq. Deməli, Y samitinə aid olan xüsusiyyətlərdən biri qoşa işləndikdə Y işləndikdə tələffüz zamanı səslərdən biri düşür. Doğrudur. Maniyyəli tələffüz olunur. Bilirik ki, samit səslər maniyyəli tələffüz olunur və burada düzgün cavab B variantdır. Yəni, Y samiti sözün əvvəlində necə yazılırsa, elə də deyilir. 75-ci sual. Hansı söz birləşməsində Y səsi yoxdur? Bu da maraqlı qaydalardan biridir. Sonu K ilə bitib xışdırıq kimi tələffüz olunan sözlərə saitlə başlanan söz artırıldıqda, yəni söz birləşməsi yaradıldıqda, bu zaman sözün sonundakı K, Y kimi tələffüz olunur. Necə ki, biz dedik ki, K ilə bitən bəzi sözlər var ki, onlara saitlə başlanan şəkilçi, saitlə başlanan söz əlavə edildikdə Q-yə əvəzlənməsi baş verir. Deməli, burada iştirak etməyən hal, yəni Y səsinin olmadığı hal C variantıdır. İştirak etmək. İştirak sözündəki Q
olduğu kimi də tələffüz olunur. Necə yazılırsa elə də deyilir. Lakin digər variantlarda isə k samitindən sonra saitlə başlanan sözlər gəldiyi üçün onlar y kimi tələffüz olunur. 76-cı sual. İşarələnmiş sözlərdən hansıların son samiti cingiltiri tələffüz olunur? Burada düzgün nömrələr 1-ci və 4-cü olacaq. Bayraq sözündən sonra işığında bayraq işığı, yəni özündən sonra saitlə başlanan söz gəldiyi üçün bayraq sözünün sondakı q, g kimi tələffüz olunacaq və biz bilirik ki, g cingiltili samitdir. Əgər bayraq sözündən sonra samitlə başlanan söz gəlsəydi, bu zaman x kimi tələffüz olunacaqdı. Lakin burada saitlə başlanan söz gəldiyi üçün x kimi tələffüz olunur. X da cingiltili samitdir. Bayraq öz yurduma, öz hakimliyi. Burada isə bayraq sözü heç bir özündən sonra saitlə başlanan söz, yəni söz birləşməsi yaratmayıb və bayraq sözü söz birləşməsi, özür istəyirəm, burada da bayraq sözündən sonra saitlə başlanan söz gəldiyi üçün ğ kimi tələffüz olunur. Deməli, 1-ci və 4-cü nömrələnmiş sözlərdə son samit cingiltili tələffüz olunur. Hansı bəndlərdəki sözlərdə q, y, q, ğ əvəzlənməsi baş vermir? Bu da asandır. Bunu da tapmağı sizin öhdənizə buraxıram. 78-ci və 79-cu suallarda biraz əvvəl dəfələrlə izah etdiyim testlərdə onlara oxşardır, testlərə oxşardır. Özünüz tapa bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.